Azərbaycan Respublikası Xarici İşlər Naziri 4 aprel Beynəlxalq Mina Xəbərdarlığı Günü ilə bağlı bəyanat yayıb. Azərbaycan işğaldan azad edilmiş ərazilərin Ermənistan tərəfindən kütləvi minalanması və Ermənistan hökumətinin bölgənin təhlükəsizliyini təmin etmək üçün mina yerləri ilə bağlı məlumatı bölüşməkdən imtina etməsindən qaynaqlanan təhlükə ilə bağlı ciddi narahatlığını bir daha ifadə edir. Azərbaycan Xarici İşlər Nazirliyinin 4 aprel Beynəlxalq Mina Xəbərdarlığı Günü ilə bağlı bəyanatında belə deyilir. Bəyanatda qeyd olunur ki, Azərbaycan azad edilmiş ərazilərin kütləvi minalanması problemi ilə üzləşib və bu münaqişədən sonrakı dövrdə həm hərbi, həm də mülki şəxslərin həyatı, təhlükəsizliyi və yaşayış imkanları üçün ciddi təhlükədir. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin təxminən 30 illik işğalı dövründə Ermənistanın bu ərazilərə məqsədli şəkildə minalar yerləşdirməsi Azərbaycan hərbçiləri və mülki vətəndaşları arasında çox sayda itkiyə səbəb olub. Azərbaycan silahlı qüvvələrinin əks hücum əməliyyatından sonra məcburi geri çəkilmə mərhələsində də Ermənistan Azərbaycan tərəfinə mümkün qədər ziyan vurmaq və evlərinə qayıdacaq mülki əhaliyə əlavə maneələr yaratmaq üçün məqsədli şəkildə həmin ərazilərdə kütləvi minalar yerləşdirib. Ermənistan beynəlxalq öhdəliklərini açıq şəkildə pozaraq minalanmış ərazilərin yeri barədə məlumatı təqdim etməkdən imtina edir. Bu, beynəlxalq humanitar hüququn ciddi şəkildə pozulmasıdır. Xarici İşlər Nazirliyi nəzərə çatdırır ki, 10 noyabr 2020-ci il tarixdə Azərbaycan, Ermənistan və Rus liderləri tərəfindən Ermənistan-Azərbaycan arasında bütün hərbi əməliyyatlara son qoyulduğunu elan edən üçtərəfli bəyanat imzalandığı vaxtdan bu günədək işğaldan azad olunmuş ərazilərimizdə mina partlaması nəticəsində aralarında 14 nəfər mülki şəxs olmaqla 20 nəfər Azərbaycan vətəndaşı həlak olub. Eyni zamanda digər insanları qorumağa çalışan Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşları da daxil olmaqla 85 vətəndaşımız ağır yaralanıb. Politoloq Əhməd Əlli deyir ki, Qarabağ ərazilərinin minalanmış qalması humanitar fəlakətlərin davam etməsi deməkdir. Bax, bu cür fəsadların qarşısını almaqdan ötsün və bundan sonraki dövr ərzində Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması üçün Azərbaycanda o bu istiqamətdə artıq münaqişə ilə bağlı hər hansısa bir insan itkisinin olmaması üçün Ermənistan tərəfi bu xəritləri Azərbaycan tərəfinə mütləq təqdim etməlidir və bununla da öz səmimi münasibətini ortaya qoymalıdır. Əgər bu olmayacaqsa, düşünürəm ki, Ermənistan çox sayılı platformalarda Azərbaycanın ciddi təzyiqinə məruz qalacaqdır və Ermənistan özünün də bir çox xeyir götürdüyü layihələr vardır ki, Azərbaycan tərəfi bu layihələri dondura bilər. Ekspertlər hesab edir ki, münaqişənin qısa müddətdə yekunlaşdırılması, sülh və quruculuq fazasının başlaması, xüsusilə də Ermənistan və Azərbaycan arasında münasibətlərin inkişaf etməsi üçün bu istiqamətdə mina xəritələrinin Azərbaycana verilməsi vacibdir. Rahim Əkramoğlu, Space Xəbər.